Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdik, demək edirik, Xırdalan şəhərinin tam mərkəzində. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir, 2 otağa düzəlmə bir mənzildir. Heydər Parkının tam qarşısında yerləşir, burada belə bir səntər qovşaq var. Burada belə bir yataq otağı var. Bu yatağı otağın karşısında balkonudur. Böyle bir balkonu var. Sənət şirkət daxili müqabilədir. Burada böyle bir ona otağı yığıblar. Qonaq otağının qarşısında mətbəxdir. Bir otaqdan iki otağa düzəldiblər. Onun sahəsi 50 kvadratdır. Bu mənzilin qiyməti 68.500 manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.